müstəmləkə rejiminin qurulması. Biz dedik ki, Rusiya Azərbaycanın şanını başa çatdırdı. 1828-ci il Türkmənçər sülh müqaviləsi ilə düzdür müşahidə. Sonra da burada da Qacarlar Cənubi Qafqazın Rusiya tərəfinin şanını tanıdı. Bəs Osmanlılar nə vaxt Cənubi Qafqazın Rusiya tərəfinin şanını tanımışlar? 29 Ədirnə sülh müqaviləsi. İndi gəlin baxaq, məsələn, müstəmləkə rejimin yaradılması bu dövrdə Rusiyada hansı siyasət tətbiq elədi Azərbaycanda, hansı ümumiyyətlə mövcud idarəsi yaratdı, gəlin baxaq buna şox. Bilirik ki, Rusiya hansı xanlığı ləğv edirdisə, həmin xanlıqda nə yaradıldı? Komendant idarəsi, məsələn. Bu dövrdə gəlin baxaq, məsələn, dedik, Rus qoşuna müqavimət göstərdiyi üçün Dərbənddir, Bakıda 1806-da ləğv edildi, əyalətə çevrildi. Quba 1810-cu ildə dedik, əyalət şurası, Qubada dedik, nə yaramışdı, əyalət şurası ləğv olunub. Komendant idarəsini yaradılmışdır. Və könüllü olaraq keçənlər Qarabağ, Şəki, Şamaxanlıqlar, həmsin Lənkəranda əvvəlki idarə sistemi yaradıldı. Ta ki, ləğv olana qədər. Məsələn, Qarabağ ləğvi 22, Şəkinin ləğvi 19, Şamaxı 20, Lənkəran isə 26. Düzdür. Gəlin baxaq görək, deməli bu dövrdə 1-ci və 2-ci Rus-Qazar müharibəsi dövründə Çar Rusiyasının tədbirləri nədir uşaqlar? Məsələn, bilirik ki, 1-ci və 2-ci Rus-Qazar müharibəsi dövründə dedik 19-da Şəkini, 20-də Şamaxını, 22-də Qarabağı, 26-da Lənkəranı ləğv etmişlər. İndi baxaq görək əsas məsələ. Komendant idarə üsulu və komendant idarə üsulu dövründə nələr yaradılmış olur? Məsələn, komendant idarə üsulu dövründə Azərbaycan bölünürdü əyalət, dairə və distansiyalara. Baxaq, komendant idarə üsulu dövründə var idi, deməli, Qafqazın baş hakimi, bunu bilirik. Komendantlar əyaləti, dairəni və distansiyanı idarə edir. Uşaqlar, dairədə iki dənə dairə var idi. Yelizavetpol və Carbalakən. Bu nədir? Dairə. Carbalakən, Yelizavetpol dairədir. Və əyalətlər hansılardır? Bu Dərbənd, Bakı, Şuşa, Şamaxı, Nuxa. Nuxa yəni Şəki. Lənkəran. Bunlar hamısı nə idi? Əyalət idi. Bir də var idi distansiyalar uşaqlar. Distansiyalar hansılardır? Yəni məntəqələr, Qazax, Şəmkədir, Borçalı da nə idi? Distansiyalar. İndi müəllim, bu əyalət dairəni kim idarə edir? Komendant. Komendant yəni kimdir? Rus sarı. Komendantın da böyük Qafqazın başı. Komendantı kim təyin edirdi? Qafqazın baş hakimi. Qafqaz baş hakimi kim təyin edirdi? Çarın özü. Çarın özü. Amma bir şey var. Komendant heç vaxt yerli əhalidən təyin oluna bilməzdi. Komendant ancaq Rus sabit olmalı idi. Və yaxud da qeyri-müsəlman olmalı idi. Deməli, inzibati bölgü nə idi Nasxanı? Əyalət, dairə, distansiya. Hansı dairə var idi can baxış? Yerizavetpol, Carba. Hansı distansiya var idi Zümrüt? Qazax, Şəmkədi, Borçalı. Aydındır. Əyalət və dairəni kim idarə edir uşaqlar? Komendant. Məhkəmə də onun əlindədir. İnzibati idarəsi də onun əlindədir. Yəni, komendantın bir dənə hansı hüququ yoxdur? Ölüm hökmü vermək hüququ yoxdur uşaqlar. Hərbi inzibati idarə sistemidir, komendant ərusulu. Çar Rusiyasının müstəmləkə maraqlarına xidmət edirdi və deməli, burada məmur öz başlanan şərait yaradan ədalətsiz bir sistem idi uşaqlar. İndi gəlin baxaq görək bu dövrdə hansı əyalətlərin mərkəzi var. Məsələn, testimizdə sual şəbəri xəritədə düşəcək. Məsələn, dim 2-ci isə 19-cu əsrin 30-50-ci illər mövzusunda. Sual düşəcək ki, əyalətin iki mərkəzləri var. Yəni, Dərbənd, Bakı, Şuşa, Şamaxı, Nuxa, Lənkəran bunlar əyalətdir. Mərkəzi Dərbənd olan əyalət necə adlanır? Mərkəzi Dərbənd olan adlanır uşaqlar hərbi dairə rəisidir. Bura daxil 2 dənə əyalət. Bakı ilə Quba. Bax Xəzər ətrafında olanlar. Mərkəzi Dərbənd olana, məsələn bu hissədə daxildir. Bir Quba, belə ümumi olaraq, bir də Bakı. Bu nədir? Mərkəzi Dərbənd olan hərbi dairə rəisidir. Bir də var. Mərkəzi Şuşa olan. Məsələn müsəlman əyalətlər rəisidir. Mərkəzi Şuşa olan hara daxildir? Şəki, Şirvan, Qarabağ, Lənkəran. Deməli, əyalətlərinin iki mərkəzi var. Birinin mərkəz aradır, Dərbənd. Ora hana daxildir? Bakı ilə Quba. Və birinin mərkəz aradır, Şuşa. Ora hana daxildir? Şəki, Şirvan, Qarabağ, Ləncim. Şəki yazmaz, nə yazar? Nuxa. Amma dairələr hansılardır uşaqlar? Bakı, Qarabağ, Yelizavetpol, Carbalakən. İndi uşaqlar, Rusiya Azərbaycanı işğal edib, indi məqsəd nədir? Özünə etnik dayaq yaratmaq. Rusiya özünə dayaq yaratmaqdan ötürü uşaqlar bu dövrdə köçürmə siyasətini həyata keçirdi. Gəlin bir də baxaq bu hissəyə. Deməli, buradan baxaq görək kimlər köçürdü. Məsələn, komendant idarəsi dövründə gəlin baxaq Azərbaycanın hansı məhkəmələr var uşaqlar. Bax, inzibati bölgə əyalətdir, düzdür. Əyalət məhkəməsi var.
şəhər məhkəməsi var, hərbi məhkəmə var, şəriət məhkəməsi var. Bax diqqət ol, hansı məhkəmə var? Əyalət, şəhər, hərbi və şəriət məhkəməsi. Məhkəmədə hakim kimdir? Komendantın özüdür. Hüzdür şahlar, gəlin baxaq. Deməli, əyalət şəhər məhkəməsi var, şəriət məhkəməsi var və ən ağır məhkəmə hansı məhkəmədir? Hərbi səhra məhkəməsi. Və məhkəmədə hakim kimdir? Komendantların özü və məhkəmə nədin də aparış alır? Rus dilində aparır. Bir də bax. Deməli, mərkəzi dərməndə olan hərbi idarə rəisinə ara daxil edir Bakı. Bakı ilə Quba. Şəki, Şirvan, Qarabağ, Lənkəran mərkəzi Şuşa. Düzdür. Komendantı kim təyin edirdi? Qafqazın başa. Qafqaz başa kim nə vaxt yaranmış alır? 1801-ci ildə. Düzdür. İndi deyik, gəlin baxaq, köçürmə siyasəti Şuşa. Ruslar özünə dayaq yaratmaqdan ötürü köçürdü erməniləri, köçürdü rusları, köçürdü almanları. Gəlin baxaq. Özünə sosial və etnik dayaq yaratmaq və bufer zona yaratmağın alın. Bufer nədir mənim? Bufer bu və ya digər səbəbdən iki ərazini bir-birindən ayırmaq. Yəni, fərz eləyək, tutaşıq. Bura Naxçıvan, burada İravan, düzdür, bura Qarabağ. Yəni, buranı tutmaqla, burada məsəl üçün gedir Gürcülərə. Buranı tutmaqla bizim harayla əlaqəmizi kəsir? Türkiyə ilə, yəni Osmanlı ilə birbaşa əlaqəmizi kəsməkdən ötürü Azərbaycan arasında şahlar nə qarırlar? Deməli, erməni vilayəti yaratdılar ilk adlı. Nə vaxt yaranmışdı erməni vilayəti? 28, hansı xanlıqlar ləğv olana sonra? Naxçıvandan İravan. İndi baxaq şahlar, həmsinin məqsədi dayaq yaratmaq, bu versiyonu yaratmaq, xristiyanlaşdırma, ruslaşdırma siyasəti və regionun iqtisadi fəaliyyətini yüksəltmək. Məsələn, sürətləndirmək. İlk dəfə olaraq uşaqlar kimdir? Ermənilər kimin dövründə köçürür? Piotrun dövründə. Düzdür, 1722-24 verdiyi sərəncana. Və sonradan köçürüldü uşaqlar ermənilər hansı müqavilə ilə? Türkmənçay, bir də Ədirnə. Türkmənçay neçə maddədən ibarət idi? 15. 16. Neçənci maddəsinə görə ermənilər köçürülmüş? 15-ci maddəsinə görə ermənilər köçürüldü uşaqlar. Amma ermənilərdən qalan uşaqlar bu dövrdə həmçinin almanlar da köçürüldü. Məsələn, 17-18. Gəlin baxaq, almanlar necə oldu köçürüldü? Almanlar öz torpağını niyə tərk edirlər uşaqlar? Deməli, dedik, Türkmənistan müqavirəsinin 15-ci maddəsini görə ermənilər köçürüldü. Həmsində Ədirnədən 90 min erməni ailəsi köçürüldü uşaqlar. İndi gəlin baxaq, deməli, bu dövrdə ermənilərə hansı imtiyaz verildi? Ermənilər neçə il vergidən azad idi desə 6 il. Bu bir. Sonra minbit torpaqlar verildi. Və onlar üzərində yerli əhaliyə nisbətən xeyli az vergi qoyulurdu və istədiyi yerdə məskunlaşma hüququ verilirdi və üstəcə, deməli, qazlardan alınan təzminatın bir hissəsi onlara verilirdi. Deməli, ermənilər neçə il vergidən azad edilmişdi? 6 il. Onlar minbit torpaqlar vergilərə az verir və İrandan alınan təzminatın bir hissəsi kimi verdi? Ermənilər. Ermənilər hara köçürüldü? Naxçıvan, İravan, Qarabağ, Göyçə, Axalsıq, Axalçək. Aydın uşaqlar. Burada sualımız var. Deməli, komendantın hansı hüququ yoxdur? Öldürmək. Əyalət dairəni kim idarə edir? Komendant kimlərdən təyin olunur? Qeyri-müsəlmanlardan. Komendantı təyin edir Qafqazın baş hakimi. Ən ağır məhkəmə hansı məhkəmə idi? Hərbi səhər. Məhkəmədə hakim kim idi? Komendantın özü. Düzdür. Hansı məhkəmə var idi? Əyalət, şəhər, hərbi səhra və şəriət. Hansı məhkəmə kəbin, talaq, vərəsəli işlərə baxır? Bu da şəriət məhkəməsi şuşaq. İndi baxaq, ermənilər dedik Naxçıvan, İravanda erməni vilayətin dedik, etnik tərkibi ciddiləşməyə məruz qaldı. Naxçıvan, İravan, Qarabağ və Borsalıya ermənilər köçürüldü. İndi gəlin baxaq uşaqlar, kimlərin köçürülməsinə? Almanların köçürülməsinə. Baxaq görək, bəs, necə? Bəli, almanlar Qafqazda 8 koloniya salmışlar. Bəli, baxaq uşaqlar, almanlar köçürüldü 1817-18-ci illərdə. Baxaq. Şamçır idi. 17-18-də bəli, almanlar sual verə bilərsən, alman kimi millət niyə öz torpağını tərk edir? Şəhər, çünki Napoleonun bu dövrdə bu apardığı müharibələr, işğalçı müharibələr və feodal zülmlər düşdüyü üçün ağır vəziyyətdə qalan almanların bir hissəsi Rusiyaya müraciət elədi və Wurtemberg knyazlığının və Badenlən almanlar köçürüldü. Məqsəd burada məqsəd uşaqlar təbii ki, regionun zəngin təbii ehtiyatlarını səmərəli şəkildə mənimsətmək və xristian əhali mövqeyini möhkəmləndirmək. Deməli, almanlar nə vaxt köçürüldü? 17-18-ci ildə. Almanlar uşaqlar Qafqazda 8 koloniya saldırır. Onlardan ikisi Azərbaycandadır. Bunlar hansılar? Yelenendrov və Annen. Yelenendrov indiki xanlar, Annen Fertin, indiki Şəmkir. Məsələn, almanlar bizə nə gətirdi? Almanlarla bağlı uşaqlar yenilik oldu ki, 6 zirzəmili, üstü çardaqlı kirəmitli evlər.
və 4 təkərli və furqon tipli at arabaların düzəldilməsinə və istifadəsinə başlandı. Yəni 4 təkərli at arabaları və aşağıda 6 zirzəmili üstü çardaqlı kirəmitli evlər. Və görürsüz, bu gün yerinə durub gedəndə görürsüz, Humber küçəsi var, yox onun sağında. Aydın uşaqlar, sar evlərdir. Bəli. Deməli Almanlar Qafqaz neçə kanyon saldılar? Keçə Azərbaycanda Almanlar nə var? Köçür adayla. 17 il. Ermənilər neçə illər vergilərdən azad edilmiş? 6 il vergilərdən azad. Ən nəhayət Ruslar köçürdü uşaqlar. Gəlin baxaq. Ruslar köçürüldü 1830-20 oktyabrda. Deməli Ruslar əsasən hara köçürüldü? Qarabağ, Şirvan və Lənkəran. Ən mühüm torpaqlar və yaylaqlar gəlmələrə verildi. Ənənəvi yaylaq və qışlar təsərrüfatı ciddi zərbə vuruldu və əhalinin yaşayış səviyyəsi aşağı düşdü. Bu da rusların köçürüldü. Deməli ruslar nə vaxt köçürüldü? 30-da. Köçürülən ruslar təriqətçi bir dəstlərdir. Hara köçürüldülər? Qarabağ, Şirvan və Lənkəran. İndi baxaq şuna, Rusiya Azərbaycanı işğal edəndən sonra ticarətin inkişafında iki şey maneə idi uşaqlar. Bir, mane olan səbəb Azərbaycana vahid ölçü çəki pul sisteminin olmaması idi. Bir də Azərbaycan rəhtar sisteminin mövcudluğu idi. Gəlin baxaq, Rusiya, bəli, gəlin bir də baxaq uşaqlar, Almanlar köçürüldü, Şəmkir və Göygöl. Ermənilər köçürüldü, İrəvan, Qarabağ, Naxçıvan, Borçalı. Ruslar köçürüldü, Qarabağ, Şirvan, Lənkəran, bunu dedik. İndi baxaq uşaqlar nəyə? Baxaq, burada bir də məsələn 36-cı ildə ləğv edildi, nə? Alban Katrikosluğu ləğv edildi, 36-cı ilə rəhbər sistemi ləğv edildi və İpəsli ticarəti yayan cəmiyyət yaradıldı uşaqlar. Bu nə deyil? Baxaq buradan nəyə? Baxaq buradan, deməli bu dövrdə kəndlər iki kateqoriyaya bölünür uşaqlar Azərbaycanda. Bir, sahibkar kəndləri, bir də dövlət kəndləri. Deməli, bunun fərqi nədir? Uşaqlar, sahibkar kəndlərin vəziyyəti daha ağır idi. Çünki sahibkar kəndləri həm vergini öz ağasına verirdi, həm də dövlətə verirdi. Amma dövlət kəndləri təhsil verizini dövlət edir. Deməli, kimlərin vəziyyəti ağır idi? Sahibkar kəndlərin vəziyyəti daha ağır idi uşaqlar. Baxaq buradan başqa nəyə? Baxaq buradan məsələn, bu dövrdə Nikolay 1830-cu il iyunun 13-də bəy və ağaların torpaqlarını özünə qaytardı. Sual verə bilərsin mənim, bu bəy ağanın torpağı nə vaxt almışdı ki, özünə qaytardı? Hansı ki xanlıq ləğv olunur, onda o bəy ağanın torpağı da keçmişdi Rusiyanın tərkibinə. İndi bunu nə vaxt qaytardı uşaqlar? 1830-da. Və 1829-da da uşaqlar dini baxımdan bizi parçaladı. Yəni, şiəli və sünniliyə ayrı-ayrı baxçılar təyinlədi. Məsələn, şiələrə məhzəbinə basırı gedir, deyir uşaqlar, müftülər, şeyxul İslamlar, sünni məhzəbinə rəhbərinə müftülər. Yəni, o dövrdə dini baxımdan da Rusiya bizi parçaladı. Şiəliyənin və müsəlmanların hüquq və vəzifənin təyin edən komitəyə. Şiələrə basırı gedir uşaqlar, şeyxul İslam, sünnilərə basırı gedir müftülər. Bu da neçənci idi? 29 hansı müqavilə? Ədirnə. Burada sualımız var. 17-18-də kimlər köçürüldü? Almanlar. 1830-da kimlər köçürüldü? Ruslar. Ən ağır məhkəmə hansı məhkəmə idi? Məhkəmədə hakim kim idi? Komendantın özü uşaqlar. Bəli. İndi gəlin baxıq görək başqa. Başqa bu dövrdə görəcək uşaqlar Rusiya. Dediyi 36-da nə ləğv edildi? Alban Katakos ləğv edildi. Baxaq uşaqlar, bu dövrünün torpaq mülkiyyət formaları. Dövlət torpaqları yenə. Divan, yəni divan getməlidir. Sadəcə dövlət, xəzinə. Yenə, batikqətdə olunan, sədaqətə görə verilən, mövcud rejimə sədaqətə görə verilən torpaq. Tiyu, şərti, məhcid, kilsiyə verilən torpaq və sırf yerli bəylərinə ağarılan, mülkiyyətinə olan torpaq. Necə adlanmışlar? Mülk və ya mülkü halisə bunu da yadınıza saxladır. Bu dövrdə artıq Azərbaycanda iç nə yaradıldı? Manufaktura yaradıldı. Azərbaycan yaranan ilk manufaktura uşaqlar və 1827-ci ildə Xarabat manufakturası idi. O da 36-cı ildə deməli cənub bu Qafqazı ipəslik və ticarəti yayan cəmiyyətin nəzdinə keçirildi. Deməli Azərbaycan yaranan ilk manufakturası oldu uşaqlar Xarabat manufakturası. Sonra gəlin baxaq Rusiyanın ticarət tariflərinə yeşmə doğru gedir. Rusiya uşaqlar cənub Qafqazı ticarəti canlandırmaqdan ötürü iki tarif tətbiq elədi. Görək bu tariflər hansılar? Onlardan biri 1821-ci ildə tətbiq edilən uşaqlar güzəşi ticarət tarifi, digərisi 31-ci tarif. Gəl indi baxaq. Güzəşi ticarətdə nə deyilir? Cənubi Qafqaza gətirilən mallardan səriyyə 50% gömrük haqqı qalırdı Rusiya. Yəni indi gəlin bax, xaricdən Cənubi Qafqaza mal gəlir, gömrük haqqı azdır. Bu indi kimlərin mallarını geri, Rus mallarını geri qoyacaq. Yəni Rusiya istəyir ticarəti canlandırsın, amma bu tarif Rusiyanın özünə zərbə vurdu. Hansı tarif uşaqlar? 1821 güzəşli ticarət tarifi. Nə deyilirdi? Cənubi Qafqazı gətirən malların 50% gömrük haqqı alınır.
Cənubi Qafqazda Avropadakıların deyir bu tacirlərin burada deməli 4 dəfə artırıldı onların malları, amma Rusiya yarmarkası dövrü əsas aldı. Bunu nə ilə əvəz elədi Rusiya? 31-də yeni ticarətdə. Burada nə deyilir? Avropaya gətirilən mallar üçüncü bir ölkə aparıla bilməzdi. İndi bu da kimlərin mövqeyini artıracaq uşaqlar? Rusların deməli saçını artırdı. Amma yenə də ticarət zəifdir. Çünki rəhtar sistemi var uşaq. Və nə vaxt rəhtar eləmir? 36-da bir də nə eləmir elədi? Alman katikosunu eləmir uşaq. Və ən nahiyyə bu dövrdə ticarətin inkişafına mani olan ikinci bir səbəb. Vahid ölçü çəki pul sistemi tətbiq edildi. Bu nə vaxt idi? 1839-1840-ın vahid ölçü çəki pul sistemi tətbiq edildi. Xanlıqlar dövründən qalma pullar hamısı Rusiyanın gümüş pullarından əvəz edildi. Və ən nahiyyət uşaqlar 1852-ci ildə kəndli vergini artıq nə ilə verməyə başladı? Pul. Yəni, natural vergilər pul verir. Və sual verə biləsə mənimdə, pul nətər yarandı kəndlindən də? Çünki kəndli öz məhsulunu artıq bazara çıxardı uşaq. Bu da 1852-ci ildə. Bütün bu tədbirlərin hamısına götürək, ticarət canlandı, yeni ticarət məntəqəsi yarandı, əmdə pul münasibətləri inkişaf elədi, sənətkarlıq ticarətinin inkişafına müsbət təsir göstərdi. Sualımız var uşaqlar. Bu da müstəmləkə rejiminin möhkəmləndirilməsi.